İzlədiyimiz görüntülər Xəzərin sahilindəndir. Kadrlardan da göründüyü kimi suyun səviyyəsində azalma, quruma, hətta geri çəkilmə müşahidə edilir. Ekologiya və Təbii Sərvətlər Nazirliyi ilə bildirildi ki, bu vəziyyət ekoloji böhranla əlaqədardır və istiləşmə prosesi səngimədiyindən su ehtiyatlarının gələcəkdə də azalması, buxarlanmanın və temperaturun artması gözlənilir. Bu sırf iqlim dəyişmələri ilə bağlıdır. Yəni ki, hövzənin su balansının dəyişməsi, havanın istiləşməsi, yağıntıların azalması, buxarlanmanın artması və suluğun azalmasından görə Xəzərə daxil olan suların həcmindəki kəskin azalmalar hamısı gətirib, deməli, Xəzərin səviyyəsinin azalmasına gətirib çıxarır. Xəzərin deyək səviyyə tərəddüdü bir sıra iqlimdən başqa da bir sıra digər deyək məsələlərlə bağlı olduğuna görə yəni müəyyən müddətdən sonra onun durması və səviyyənin artması da müşahidə oluna bilər. Yəni ona görə də deyək təsərrüfat fəaliyyəti ümumiyyətlə bu məsələləri nəzərə alaraq həyata keçirilməlidir. Azərbaycan Milli Elmlər Akademiyasının Coğrafiya İnstitutunun şöbə müdiri isə məsələyə münasibət olaraq bildirdi ki, suyun səviyyəsinin azalması nəticəsində Xəzərdə bir sıra ekoloji və iqtisadi fəsadlar yaranır ki, bunlardan biri də gəmiçiliklə əlaqədardır. Belə ki, suyun azalması nəticəsində limana daxil olan gəmilərin kanalları dayazlaşır və gəmiçilik sahələri azalır. Bəs görəsən, suyun azalıb artması Xəzərin ortasındakı və şimal hissəsindəki balıqların istiqamət dəyişməsinə səbəb ola bilərmi? Əgər Xəzər dənizdən dənizə doğru küləklər əsirsə, bu zaman bu şorlaşmış ərazilərdən xeyli miqdarda şorlaşmış buzlar, torpaqlar Xəzər dənizinə daxil olur. Ən çox ziyanlar təsir edir ekologiyasına, yəni balıqlara, floraya, faunaya böyük təsir edir. Belə ki, balıqların yem bazası azalır. Yem bazası azaldığına görə onların miqdarı azalır. Xüsusilə də Xəzər dənizinin şimal şərq ərazilərində, müxtəxminən Qazaxıstan ərazilərində deyil. Bax, burada yeni-yenilik görməsələr əmələ gəlir səviyyənin dəyişmək nəticəsində. Bundan əlavə, Xəzər dənizinin Azərbaycan ərazisində əsas ziyan dəyir səviyyənin düşməsinə əlaqədar Qızılağac körfəzinin ərazisində. Bunun sahəsi azalır körfəzin, körfəzdə olan flora fauna azalır. Həmçinin qeyd edildi ki, Xəzərin səviyyəsində hazırda görünən enmə prosesi 1995-ci ildən müşahidə edilir və bu enmə 2050-ci ilə qədər davam edəcək. O da bildirildi ki, suyun səviyyəsinin indikinə nisbətən 2-3 metr aşağı düşməsi gözlənilir. Qeyd edək ki, qapalı su hövzəsi olduğundan Xəzərin səviyyəsində periodik dəyişmələr mümkündür.